Bərdədə ali məktəblərə qəbul olunmuş tələbələrlə görüş keçirilib. Ötən ildən fərqli olaraq bu il daha çox şagird, 561 nəfər şagird tələbə adını qazanıb. Tədbirdən öncə tələbə adı qazanmış gənclərdən bir qrupu Ulu Öndər Heydər Əliyevin abidəsi önünə gül dəstəsi qoyaraq ehtiramlarını bildiriblər. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Vidad İsayev və rayonun digər məsul şəxsləri iştirak ediblər. Tədbiri rayon icra hakimiyyəti başçısının müavini, Yeni Azərbaycan Partiyası rayon təşkilatının sədri Fəqət Şadinskiyə açmış, təhsilin inkişafına göstərilən dövlət qayğısından bu sahədə əldə edilən uğurlardan danışıb. Rayon icra hakimiyyətinin başçısı Vidad İsayev də tədbirdə çıxış edərək təhsilin inkişafından danışıb. Sonda rayon icra hakimiyyəti başçısı tərəfindən uğurlu nəticələr əldə etmiş müəllim və tələbələrə fəxri fərman, 500 və 600-dən yuxarı bal toplamış 115 nəfər tələbə gəncə qiymətli hədiyyələr təqdim edilib. Rayon təhsil şöbəsinin müdiri Rıza Qulu Şərifov əməkdaşımıza müsahibə verib. Biz həqiqətən Bərdə təhsil şöbəsinin həm rayon icra hakimiyyətinin təşkilatçılığı ilə tələbə adını qazanmış məzunlarımızla görüş keçirdik. Bu görüş elə bir sonsuz hiss həyəcan, sonsuz sevgi insana bağışlayır. Hər il olduğu kimi Bərdə məktəbləri bu illərdə deyərdim ki, əhəmiyyətli dərəcədə özünün nəticələrini göstərə bilmişdir. Belə ki, bu il 810 nəfər Bərdə məktəblisi ali məktəblərə daxil olmaq üçün sənəd vermiş. Onlardan 608 nəfəri keçid balını toplaya bilmişdir. Bu gün cəsarətlə deyirik ki, 561 nəfər şagird tələbə adını qazanmışdır. Bu 561 nəfər şagirdin içərisində 115 nəfəri 500-dən yuxarı bal toplamışdır. Bu da bizim hər birimizi sevindirir. Şamxal Adıgözəlov, Hidayət Əhmədov, Ümid TV, Bərdə.